Mateusz Koxayskinin Çempionlar Liqasında ən çox seyv edən 3 qapıçıdan biri olması. Bəhlul Mustafazadənin son saniyə qoluyla Frankfurt uyğun play-offa vəsiqəni gətirməsi. Neapolda o ağır zərbədən sonra Kevin Medina'nın ayağa qalxıb israrla oynamaq istəyirəm deməsi. Elvin Cəfərquliyevin Kopenhagenlə oyunun ən yaxşısı olması, aynı tərəflə görüşdə həftənin komandasına düşməsi, Marko Yankoviçin daşdan keçən ötürmələri, 5 gol, 2 asistdən Camilo Duranın Qarabağın qıratına çevrilməsi, görünməyən qəhrəman Pedro Bicalho'nun Benfica ilə görüşdə MVP olması, öz mövqeyində qayış kimi olan Mateus Silva'nın həm də bir gol və bir asisti, təsnifatda və liqa mərhələsində 6 gol vurub 3 asist edən Leandro Andrade'nin şücaəti, Abdullah Zubirin etdiyi kapitanlıq, eləcə digər futbolçularımızın qəhrəmanlıqları, dastanın müəllifi isə qar suyunu qaymağa çevirən sehirbaz böyük Azərbaycanlı Qurban Qurbanov oldu.